pandemiyasına qarşı necə mübarizə aparır? Azərbaycanda bu sahədə vəziyyət necədir? Hansı yeniliklər var? Bu barədə ən son məlumatları sizə çatdırırıq. Əvvəlcə proqramımızda gedəcək materialların qısa məzmunu. Bugünkü buraxılışımızda nələr olacaq? Öncə son sutkanın statistikası. Fransa, İtaliya və İspaniyada yoluxmanın azalması sabaha ümidlər yaradır. İsveç niyə fövqəladə vəziyyət tətbiq etmir? Cənubi Koreya virusun qarşısını necə aldı? Dünyada koronavirus pandemiyasının yayılmasının qarşısını almaq məqsədilə görülən tədbirlər davam etdirilir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə son gün ərzində planetdə infeksiyaya yoluxanların sayı 1.359.469 nəfərdir. Ölənlərin sayı 75.895, sağlanların sayı isə 290.572 nəfərdir. Fransa, İtaliya, İspaniya, Almanya və bir çox qərb ölkələrində isə virusa yeni yoluxma və ölüm halları qeydə alınmayıb. Ümumiyyətlə, son sutka ərzində dünyada koronavirusa yoluxma sayı azalıb. İlk dəfədir ki, Çində yanvardan bəri son 24 saat ərzində koronavirusdan ölüm faktı qeydə alınmayıb, 32 yeni yoluxma olub. Ötən gün ərzində xəstəxanalarda müalicə olunan 89 nəfər sağalıb. Hazırda Çində virusa yoluxanların ümumi sayı 81.740 nəfərə çatıb, 3.331 nəfər həyatını itirib. Böyük Britaniyanın koronavirusa yoluxmuş baş naziri Boris Johnsonun vəziyyəti ağırlaşıb. Nazir hazırda reanimasiya şöbəsinə yerləşdirilib. Baş nazir Böyük Britaniyanın Xarici İşlər Naziri Dominic Raab-dan onu əvəz etməyi xahiş edib. Baş nazir həmçinin əhalini virusla əlaqədar təhlükəsizlik qaydalarına əməl etməyə çağırıb. BMT Təhlükəsizlik Şurası aprelin 9-da koronavirus infeksiyası ilə əlaqədar vəziyyəti müzakirə etmək üçün iclas keçirəcək. Mövcud vəziyyətlə əlaqədar toplantı onlayn formatda olacaq. Qapalı keçiriləcək konfransda ən az 10 ölkənin iştirak edəcəyi planlaşdırılır. Rusiyada son bir gündə 1154 nəfərə koronavirus diaqnozu qoyulub, 11 nəfər virusun qurbanı olub, 88 nəfər isə sağalıb. Bununla da yoluxanların sayı 7497 nəfərə, ölənlərin sayı 58-ə, sağalanların sayı isə 494 nəfərə çatıb. Hazırda Avropa ölkələrində koronavirus testinə xüsusi diqqət edilir. Cənubi Koreya birbaşa şəhər küçələrində testlər keçirməklə virusun yayılmasının və ölüm hallarının qarşısını ala bilib. Sərt Alman xarakteri epidemiyaya qarşı Cavidan Kərimlinin Almaniyadan reportajı. Almaniyanın Robert Koch İnstitutunun 7 aprel 2020 tarixli məlumatına əsasən, Almaniyada koronavirusa yoluxanların sayı 99.225 nəfərdir. COVID-19 xəstəliyindən ölənlərin sayı isə 1607 nəfərə çatıb. Ötən günlərlə müqayisədə Almaniyada koronavirusa yeni yoluxanların sayında azalma müşahidə edilir. Almaniya Səhiyyə Naziri cənab Jens Spahn'ın sözlərinə görə, başlanğıcda Almaniyada 28.000 təcili yardım yatağı var idi. Yeni plana görə hökumət bu rəqəmi 2 qat artırmağı planlaşdırmışdı. Nazirin sözlərinə görə hazırda Almaniyada 40.000 təcili yardım yatağı mövcuddur. COVID-19 xəstələri yalnız vəziyyəti çox ağır olduğu halda xəstəxanaya yerləşdirildiyi üçün hazırda 15.000 yatağın boş olduğu qeyd edilir. Səhiyyə Naziri hökumətə 13 apreldən etibarən günlük 100.000 koronavirus testi edilməsi haqqında təklif vermişdi. Aprelin sonlarından etibarən isə Almaniyada hər gün 200.000 test edilməsi nəzərdə tutulur. Alman hökumətinin yeni qərarına əsasən 10 aprel tarixindən etibarən Almaniyaya gələn hər bir şəxs məcburi 14 günlük karantinə yerləşdiriləcək. Almaniyada ümumi ölkə üzrə evdən çıxmaq qadağası yoxdur. Yalnız 2 nəfərdən artıq şəxs küçələrdə birlikdə hərəkət edə bilməz. Bunun cəzası 25.000 avroya qədər ola bilər. Qaydaya əsasən, ictimai yerlərdə, supermarketlərdə insanlarla 1,5 metr məsafə saxlanmalıdır. Almaniya kansleri Merkelin xalqa müraciətində deyilir ki, Almaniya daxil olmaqla bütün Avropa Birliyi ölkələri çox çətin bir dövrdən keçir və bu səbəblə də hökumət tərəfindən alınmış tədbirlər, hazırda tətbiq edilən məhdudiyyət və qadağalar 19 aprel 2020 tarixinə qədər davam etdiriləcək. Cavidan Kərimli, 7 aprel 2020, Ziqin, Almaniya. Koronavirusun tüqyan etdiyi bir vaxtda Avropa dili ölkələr var ki, ciddi karantin rejimi tətbiq etmir.
Düzdür, sərhədləri bağlayıblar. Ancaq ölkə içində, xüsusən iri şəhərlərdə insanlar əvvəlki həyatlarını yaşayırlar. Sanki epidemiya yoxmuş kimi. Həmin ölkələrdən biri də xeyli soydaşımızın yaşadığı İsveçdir. İndi bu Skandinaviya ölkəsindən tanınmış kino xadimi və diaspor fəalı Rahim Sadıqbəylinin söhbətini təqdim edirik. İsveçin bu virusla mübarizə üsulu başqa ölkələrə nisbətən fərqlidir. Belə ki, virusla mübarizəni İsveç modeli çoxlarında şok effekti yaradır. Hətta Skandinaviya yarımadasına daxil olan digər qonşu ölkələr də İsveç hökumətinin bu metodunu kəskin tənqid edirlər. Fövqəladə vəziyyət tətbiq edən Danimarka, Norveç və Finlandiya bir sıra məcburiyyət tədbirləri aldıqları halda İsveçin demək olar ki, israrla sərt tədbirlərdən çəkinərək yalnız tövsiyə xarakterli, məsələn, əgər özünü pis hiss edirsənsə, evdə qal, deyərək sanki normal həyat davam edilmiş kimi özünü aparması çoxlarında təəccüb doğurur. Danimarka hökuməti İsveçin bu virusa münasibətini dəhşət filmləri kimi izləyirik. Görəsən, bu qədər arxayınlığa səbəb nədir? Deyə bunu tənqid edirlər. Finlandiya və Norveç isə demək olar ki, sərhədlərini tam izolasiya edib. İsveçdə heç GPS-lə xəstəliyin izlənməsi belə baş vermir. Hətta Çin belə Avropa Birliyi ölkələri içində yalnız İsveçin güya bu virusa təslim olduğunu dilə gətirdi. Amma çoxdandır ki, İsveçlə Çin arasında yaşanan diplomatik soyuqluq burada da özünü göstərdi və Çinin də tövsiyələrini İsveç heç vecinə də almıyor. Lakin İsveç hökuməti və əsasən də xalq nə qədər soyuqqanlı olsalar da virus öz var gücü ilə bu ölkədə də tüğyan etməyə, daha çox insanlara bulaşmağa israrlı kimi görülür. Keçən həftə 3 həkim və 2 tibb bacısı bu virusa ağır yoluxanlardan idilər. Amma həm virustan dünyalarını dəyişənlərin və həm də sağalanların sayı gün-gündən artır. Universitetlər, ali məktəblər və gimnaziyalar bağlansa da, orta ümumtəhsil məktəbləri hələ də bağlanmayıb. Şəhər daxili avtobuslar və qatarlar da əvvəlki kimi çalışır. Gördüyünüz kimi, İsveç hökuməti hələ də koronavirusa görə sərt karantin tədbirləri görməyə tələsmir. Amma virusa yoluxanların sayı isə günbəgün deyil, saatla saat deyil, dəqiqə bə dəqiqə, saniyə bə saniyə artır. Aprelin 5-ci olan məlumat isə belədir. Virusa yoluxanların sayı 6988, dünyasını dəyişənlərin sayı isə 422-dir. Təəssüflər olsun ki, virusa yoluxanlar içində azərbaycanlılar da var və onların sayı onlarladır. 60 yaşlı vətəndaşımız bugün hal-hazırda qarantində, demək reanimasiyada yatır. Allahdan həm vətənimizə şəfa diləyi ilə Rahim Sadıqbəyli, İsveç Stokholmdan Press Klub televiziyası üçün. Operativ qərargahın son məlumatına görə son sutka ərzində 57 yoluxma faktı qeydə alınıb. Ümumilikdə virusa yoluxmuş 641 şəxsdən 44 nəfəri müalicə olunaraq sağalıb, 7 nəfər vəfat edib, 590 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Paytaxt apteklərində yaranan tibbi maska qıtlığı aradan qalxacaq. Azərbaycanda istehsal olunan tibbi maskalar gələn həftədən satışa çıxarılacaq. Azərbaycanla Gürcüstan arasında koronavirus epidemiyasının qarşısının alınması məqsədi ilə gediş-gəliş tamamilə bağlanıb. Aprelin 20-sinə dək davam edəcək məhdudiyyət yük daşımalarına aid deyil. Verilişimiz sona yetdi, əziz tamaşaçılar. Hamınıza can sağlığı arzulayır və xoş xəbərlər ümidi ilə sizinlə xudahafizləşirik. Salamat qalın.